Salamün əleykim, əziz izləyicilərimiz. Hər gününüz xeyirli olsun inşallah. Sizə bu səfər mühərriklərin valları haqqında söhbət eləmək istəyirəm. Yəni, həvəskarlar var ki, özləri öz təsərrüfatına ot doğrayan, yem üydənlər yığmaq istəyir. Yenə də dediyim kimi, at çəkmək istəmirəm. Sadəcə olaraq Allah da şahiddir ki, bunları göstərməkdə kiminsə işini pisləmək yox, sadəcə olaraq boynumuza düşən düzgün məlumat, düzgün istiqamət verməkdir. Çünki bizlər də, mənim özüm də yeri gəldikdə internetdən açıb əlavələrə baxıram. Necə deyim, biliyimi daha da artırmaq üçün. Demək, bir ot doğrayan var idi, getdim, gətirdim, söktüm onun bıçaqlarını. Demək, onun bıçaqlarını sökərkən, əziz izləyicilərimiz, bu gördüyünüz val 38 olmalıdır. İnsan götürüb bunu yoğunubdur. Birincisi, aparatın valına, motorun valına dəymək, böyük bir nətər deyim də, qəbahətdir, olmaz. Bu val elə bir şeydir ki, bu o aparatın ölçüsünə görə, çəkisinə görə ora qoyulmuş standartla, dövlət tərəfindən standartlaşdırılmış bir, necə deyim də, valdır. Bunu götürüb yonubdular və o bıçaqları bura otuzdurubdular. Ondan da sonra burada gördüyünüz kimi şpilkanı tutub qaynaq eləyibdilər. Əziz izləyicilərimiz, belə şeylər eləməyin. Çünki gələcəkdə siz o bıçaqları dəyişmək istədikdə, söktükdə sizə belə deyək ki, zülüm verəcəkdir, əziyyət verəcəkdir. Bunlar olmasın deyən vallara toxunmayın, ora qaynaq vurmayın. Baxın, hər bir normal mühərrikin üstündə belə şponka yeri var. Və oturan bıçaqlar, hər hansı bir, məsəl üçün, yonulmuş bir detal, bura şponka vasitəsilə oturulmalıdır. Ki, səhərsi günü siz onu söktükdə rahat çıxardıb, bıçaqlarınızı, hər hansı bir detalı rahatlıqla dəyişə biləsiniz. Və buradan vala gördüyünüz kimi dəlik açılır. Və həmin dəliyə də rezba açılır ki, ora həmin o bağladığınız bir detalı bolt vasitəsilə bərkidə biləsiniz. Biz bunu dünənləri söktükdə hardasa sizi inandırım ki, 3 saat ərzində bunun üstündə əlləşdik. Yenə dediyim kimi, bu 38 valdır. Bunu yonub bu günə qoyubdular. Yəni eləməyin. Əgər siz bunu eləyib pul qazanırsınızsa, sizi inandırım ki, o düzgün bir şey deyil. Bunu eləmək lazımdır ki, təsərrüfatçı, bunu alan adam səhərsi günü müstəqil həmin o bıçaqları rahatlıqla dəyişə bilsin. Onun açılıb sökülməsi rahat olsun. Yəni, bu işləri görəndə, avadanlıq alanda belə şeylərə əziz izləyicilər, diqqətlə fikir verin. Allah da şahiddir ki, təkrar eləyirəm, kiminsə gördüyü işi pisləmək mənasında demirəm. Sadəcə olaraq özüm qarışıq, dünən alıcı ilə bunun üstündə çox əziyyətlər çəkdik. Bu 10 kilovatlıq mühərrikin valıdır. Gördüyünüz kimi də həmin bax mühərrikdir. Allah işlərinizi avan diləsin. Boynuma düşən o idi ki, sizlərə bu haqda məlumat verim. Allah işlərinizi avan diləsin. Allah xatadan, baladan qorusun. Allah amanında. Baxdığınız üçün çox sağ olun.